Qarabağ Ermənistanlı və nöqtə deyən düşmən bugün Qarabağ Azərbaycandır deyir. Nəyin hesabına? Danışıqlar hesabına yox. Güc hesabına, qüdrət hesabına, Azərbaycan ordusunun zəfəri hesabına. Карабах – это Азербайджан и восклицательный знак. Belə bir gözəl ifadə var. Sonun başlanğıcı. 2019-cu il Şuşa. Paşinyan özü də bilmədən onu gözləyən sona qədəh qaldırır. Yevataxa Hayastani Yevver Miyatsu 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 Qarabağ həm beynəlxalq hüquqa, həm də tarixi həqiqətlərə görə Azərbaycandır. Hər zamanda belə idi onsuz da. Lakin bunu deməyin də, göstərməyin də yeri və zamanı var idi. Və nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. İkinci Qarabağ müharibəsindən əvvəl, müharibə zamanı və hətta sonrakı dövrlərdə atılan hər bir addım yerinə görə hesablanmışdı. İstər sərhəddə, istərsə də daxildə Azərbaycanın ən əlverişli yüksəkliklərə nəzarət etməsi məhz bunun nəticəsidir. Beləliklə, rəsmi Bakı təkcə döyüş meydanında yox, danışıqlar masasında da güclü tərəf oldu. Rusiya sülh məramlarının Qarabağda yerləşdirilməsi, Laçın dəhlizinə alternativ yolun inşası və Qarabağa giriş-çıxışın tam nəzarət altına alınması. Hər biri bütöv bir Azərbaycanın ilmə-ilmə toxunması idi. Əlbəttə, bəzən çətin qərarlar verməli olur insan və şəxsən mən 17 il idi ki, prezident idim Qarabağı azad edərkən və lazım olsaydı, biz daha 17 il gözləyərdik ki, torpaqlarımızı azad edək və o zaman fərqi yoxdur kim prezident idi, olacaqdı. Yəni, bunun heç bir fərqi olub. Bəlkə də bundan 50 il sonra bu baş verəcəkdi bu hadisə. Yəni, burada insan egoist olmalı deyil, bu mənimlə bağlı deyil. Fərq etməz lider və prezident kimdir, bu ləyaqət məsələsi idi və bizim tarixdən dərslərimiz olub. Bəzən təkrar edirəm ki, biz çətin qərarlar verməliydik ki, əsas məqsədimizə çataq. Məqsəd isə bəllidir və bugün o məqsədə tam nail olunub. İstər hərbi, istər siyasi arenada Azərbaycan bütöv və qüdrətli bir dövlətdir. Rəsmi Bakı elə bir imic yaradıb ki, indi qlobal arenada, beynəlxalq sammitlərdə və konfranslarda hər kəs dövlət başçısı ilə görüşə tələsir. Çünki onunla müzakirə ediləcək məsələ çox, qrafik isə sıxdır. Dünyada bütün səmimiyyəti ilə beynəlxalq ədaləti qoruyan çox az dövlət var. Azərbaycan məhz belə bir dünyada ədaləti bərqərar etdi və sözlə yox, əməli ilə sübut etdi ki, Qarabağ Azərbaycandır və təbii ki, Nida. Azərbaycan tarixinin qara səhifəsi artıq arxada qaldı və yenidən biz nəfəs almağa başlamışıq. Fidan Şakirqızı, ASTV Xəbər.